Herkese Lüksür TV kanalına selam dostlar. Bugün sizlerle birlikte GTA 5'e story modumuza kaldığımız yerden devam edirik. Story modda harda kalmıştık. Son defa bir soygun gerçekleştirmiştik. İndi ise artık sona doğru oyunu taşımağa çalışacağız yani artık. Ne götürək buradan? Değirmemizi götürək. Aha, çok. Çekilək oldu. Xəritəmizdə H deyəsən yox, F. Franklin'i işarəliyə və gedək. Səhərdən bəri bəylər keçən bölümün sonunda bildi, yəni izləyənlər bilir, mırtdaşdım orada nə bir cəmata 9 at basırdım. Elə onu gedib elə belə də elədim. Mırtdaşdım cəmatdan bekarsızlıqdan, yəni o dərəcə. Biraz qrafiklərlə bir tuşu aşağı. Orada Mesud Rıza baba hamısı buradadır. Sən gəl görmə bura. Ay ay. Gəl görüm sən bura. Öldürəcəm onu, döyəcəm onu, tutuqacağam onu. Kaldır elini yat yerə. Yat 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 yat. Öleceksin. Ölmür ya. Ay. Şey öl, bəsdi. Ölmü yenə də. Halı yenə ölmədi. Axır ki. Hanım anı indi gəyib hanımı tapmaq var orada gəyib. Vesil kart spawner deyəm sizə. Getdik. İadi deyə təyər mühtə yəni biz xeyir sevər insanlara. Hanım anım. Hanım. Sizin kaç lokovuzuydu? Buyurun. Yani çalışın yani belə yaxşı insanlara. Yaxşı insanlara yani güvənə bilərsiniz yani inanın. Adam öldü, adam öldü. Kim öldürdü onu? Kim öldürdü onu? Ay ay polis çağırın. Təcili polis. Görürsüz amma oğurluq eləyir hə. Utanmırlar hələ. Oğurluq eləyirlər hə. Bəyəq mal kimi gedib Allah. Allah Allah. Mən heç dinləməmişəm. Mənim heç bir günahım yoxdur. Ortalarını keçin mələr olardı. Sizi tapana qədər qəqəş, məncə onu yığışçıydım da, mən qaçdım da. Bir şey gəlməyiz, 9 basaq burdan, uçaq. Buradan da bir tane 9 basaq, kankı, oh! Utanmadı elə barmaq da gözləri beynisiyə, ölüb, Allah, ölümün əyağından qaydıb. Allah! Gördü de yani, yani kolluqda da görəmin belə bitmaz. Allah, Allah! Ölmə, ölmə! Aldım. Ana maşınım geldi ve çattı. Uydu maşın da gelmiş valla. Ne şey? Dananım fuck say. O mahnı okuyor ya kardeşim. Allah öldüm. Allah belamı versin. Malı geldim valla. Gerek invisibilde koşum oynayayım. Öyle oynayayım. Ama öyle de ona maraqsız olur. Adam hiç dinlenmiyor. Ölüp söylenmiyor diye maraqsız olur. Açıl görək də səndə mal. Teleport desəm bələr, yəni video uzanmasın. Sonra yorumlarda görməyim ki, yəni yazsaz yazdılar ki. Qaqa, bəs də 5 saatlıq video. Qaqa, bu xəbər yoxdur sənə. Stonsa dinləsin ki, qalmış sənə. Bu nə vasitəmi heç, heç yadımda deyil yəni. Ay, pu da var orada. Player. Teleport. Hayır. Evimizin damına düşdü. Şansa bax da. Ha, ölməli yaşı bu da qalansaq. Yox yox, gəlin evə girək yəni yaxşısı. Görək evimdə kimlər var mənim? Qapı gəl, kimsə gəldi, kimsə qonaq gəldi. Qonaq qəbul eləməyəm qaqa, keç deyəcək. Gedin savaş yəni, onlarla. Hey, Slick, it's me! What the fuck do you want? You got my money, punk? Hey, you got some coconut water or something like that? I need some electrolytes. Damn, it's kind of warm, isn't it? Man, you got a death wish or something. Am I supposed to kill you now? Oh, no, bro. Not me.
Nah. Oh yeah. But that's my boy. Yeah, but that's my boy. He has betrayed everyone he's ever known. He's got you involved with the federal government and he's messed up. Şimdi Trevor öldürecek. İnşallah. Ha. Trevor öldür. Öldür. Trevor'a göre yetim görüşebilir. İki sene sözüm var sana. Franklin, what's up? Shit, what's cracking, homie? We need to talk, but somewhere quiet. Yeah. Söhbeti öldürmeye. Ve en geçen en istediğim məqsədlə buydu. Hiç yani gözümü yummadan onu qəbirlədim. Harada görüşsəm onu? Harada kəssəm onun boğazını? Franklin, what's up, big homie? Mike, man, I need to have a conversation with Trevor. You know, yeah, that conversation. Look, you know. Well, ain't. Qəbirlədim. Harada görüşsəm onu? Harada kəssəm onun boğazını? Franklin, what's up, big homie? Mike, man, I need to have a conversation with Trevor. You know, yeah, that conversation. Look, you know. Well, ain't. Görə necə öldürəcəyik. Frank Michael'la danışdıq, yəni gedirəm onu öldürməyə. Michael'la dedi ki, mən öldürməyəcəm, sən öldür. Mən də yəni əlimdən gələ-gələ mütləq öldürməliyəm. Çünki iyrənirəm yəni. Cidden o karakterden yani. Yani belki de oyunda en zehirlenen giden karakter yani o. Yani düşmanlarından çok Trevor'dan zehirlenme gelir. Yani onu da hatırladım ben de. Ona göre yani o Frank'la acımayacağım bu defa. Yani evvel de demişim çünkü yani setim verip vereceksecek. Elbette ki. Vurup oyunu öldüre, oyunu harap ele, oyunu dağıtacağım bile. Takip əsəbləşirəm hocam. Mal Michael, Franklin deyik edip öyle bilginsiz. Belki de Franklin özünü öldürürüm. Ölüm fermanı, axırıncı neydi bəs? Üçüncü görəsən, onu basam olardı. Özüm öləcəm onda da. Nə ola bilər? Frank neç vermirəm. Frank yəni doğrudan heç baxanda heç günahı yoxdur. Yəni Trevor'dan başqa heç kəsin günahı yoxdur oyunda. Yəni hamısı normal insanlardır. Söhbətdi. Taksi yol ver hə. Bax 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 bax. Yəni doğrudan da yəni məncə siz də mənə haqq verərsiniz yəni bu qərarımdakı. Yani düzgün karar verdim ben. Ha, yani siz de bence bana yani hak verersiniz ki yani yanlış karar vermedim bence ben orada. Yani, eliye yani ne bileyim. Yani Frank Trevor o da azdı yani biraz azabını öldürerdim ben o Trevor. Prost şimdi görev denilecek öldüreceği onu. Yani demeli şu böyle çıxır beyler şu akrara yani çok az kalıp yakınlaşır. Trevor öldürsə orada bəylər, xəbərimiz var ki, yəni Trevor'ın misiyalarda ləğv olunacaq deyə biraz daha qabağa düşəcək. Yəni daha elə bir şey 72%-də, yəni bir ən az 70-80% olacaq. Yəni ölməməyə özən göstərəm, ona görə biz yavaş getməyə basmışdım yenə qaz burada belə. Allah. Bomba tutuyor getir abi temiye. Bu arada beyler, LOL oynamak isteyenler mene Nosyetr adına dostluk atabilir. Klanımız da var orada artık. Gelip klanımıza yani 5 nefer oyun oynayabilir yüreğler istediği anda. Yeni gözü indi. Hem şu yani söhbete gelecek yanımdan. Kes lan kulağını kessem ben. Nece öldürürüm beyler? Yandıracağım. Hey man, how you doing? Shit, I'm good, T. And yourself? Oh, Peachy. I know what this is about. You do? Of course. It's Michael. You're the peacemaker. Well, I ain't having it, all right? I ain't having it. I mean, maybe when the heat dies down. But this nine haven't. I mean that's it, right? Barışmıyorsunuz, kalmıyorsun. Wasn't it? Wasn't it? But Michael ain't the problem. T, I like you. You scare the shit out of me sometimes. You creep me the fuck out. But the way I see it, the way anyone normal would see it, not that any of this shit is normal. Man, you gonna get us all fucking killed. You gonna whack me? Öldüreceğim ha, hadi. Hadi. I ain't been nothing but straight and true with you. That's all right, man. Yeah, you have been true with me. But the truth ain't what I'm interested Patty. In.
Ola ola ola. Trevor. Sıçtım ağzıma Trevor. Ama sen de silahı değiş deme ala. Ha ne mi tapancam? Sıçtım ağzıma Trevor. Gel görmez sen bırak. Tekerin zaten partlayacak akır evveli ya sen onu söyledin. Trevor bro gözde gelirim öldüreceğim seni. Teker portda mı lan maşını ibne? Ya da 100% neyse misiya odur ki onu izleyeceğim axıra harasa gedər. Allah bela versin sən. Baxında da elə bil mən bunlara protif görmüşəm. Yəni bunlar mənə protif görür otomodan danışırlar. Təkər partlama beyler. Yəni görev onu göstərir ki, yəni Trevor'u tutacağı hardasa onlar nəsə böyle elə bir yəni tək bətəkdə bir şey olacaq orada. Akər məlisi nəsə dondu biraz. Azma tutulma oldu orada. Əsl odu vuranı görün, yandı Trevor. Trevor yandı öldü. Hələ ona o da azdı. Oho, wii, qəşəng yandırdıq. Şo, Trevor getdi. Qutardı oyun. What the fuck? Mən belə gözləmirdim axı darzı. Ha bəs 70% idi qaqış, məzəllənəsiz bizlə. Enter nə mala çıxsa heç nə bilmir bəylər. Oyunu bitirmiş bulunmaqdayız artıq. Nə deyim? Doğrudan 2013-cü ildə olsa da, oyun çıxsa da mən 2017-də bitirdim. Hey, utanmıram, maraqlı olsun qardaş. Biz biraz gec bitirdik, amma bitirdiyə əsas bitirmək idi. Yəni vallahi nə bilim, yəni oyun çox qəşəng oyundu. Ciddi yəni, göstərmir ki 2013-cü il oyundu, yəni super düzəldilmiş bir oyundu. Hekayəsinə qədər yəni əziyyət verilib. Nə bilim, bilmirəm indi Trevor'ı öldürüb düzgün elədim ya eləmədim. Yəni bunu bilmirəm. İndi siz də seçim eləyin yəni. Siz də yorumlara yazarsınız. Yəni sizə düz elədim o Trevor'ı öldürdüm, orada yandırdım. Düz eləmədim, orada Trevor'ı yandırdım. Amma mənim ürəyimdən keçən əvvəldən də yəni bölüm deyəndə yəni Trevor'ı tanıyanı bəri dediyim söz oydu ki, yəni Trevor'dan iyrənirəm, zəhləm gedir. Yəni xoşlamıram o şey karakteri. Demişdim ki öldürəcəm yəni və öldürdüm də. Daha yəni sıralanır. Yəni bir serimizin ilk serimizdir məncə bu sonuna gəldik. Yoxsa yox var başqa serimiz var. Yadıma salım. Hansı serimiz idi sonuna gəlmişdik belə? Yadınıza kim yadına gəlir belə bir şey? Hansı serini bitirmişik? Hansı seri bitib? Layers of Fear qaldı yarda. Life Strain davam eləyir gələcək. Life şey, Layers of Fear rədd oldu getdi. Onu heç oynamaq fikrim yoxdur, paylaşmaq fikrim yoxdur. Yəni əgər bəylər ürəyiniz hansı belə maraqlı və yəni sizin izləyəcəyinizə, yəni sizin izləməyinizə uyğun oyunlar varsa, zəhmət olmasa yorum qismində yazarsınız. Mən də o oyunlardan birini tapıb serisinə başlayarıq. Yəni inşallah yəni bu doğrudan biraz qəribə duyğudur çünki kanalımın ilk yəni hekayə oyun serisidir və bitirdik. Neçəndə nə vaxt başlamışdıq? Təxmin olaraq avqust deməyək. Təxmin olaraq sentyabrda başladığımız seri, ya avqust ya da sentyabrda başladığımız seri artıq həmin ilin yox, 2001 il sənanın mart ayında bitir. İzləyənlərə də təşəkkür edirəm. Videonu bəyəndiyisəniz bəyənməyi və unutmayın. Unutmayın, əgər bəyəndiyisəniz və mən bunu gözləyirəm ki, qardaş, bu qutarsın görək bundan sonra nə baş verəcək. O mənə maraqlı gəlir. Yəni inşallah girsə mən batdım. Mən video yayımlamayacaq. İzləyəməyəsiniz bu videonu. Tools proqram sat deyir. Qutar nə qardaş? Junior Tools, nə mala böyük Tools, balaca Tools hamısı getdi. Probeli basdım, axır keçdim. Görək nə olacaq indi burada. Nə baş verəcək? Və GTA 5 də bitməyəcək belə. Depressing Church. Nə? Continue. Bu nədir ki? Anlamadım vallahi. Hə, gəlin seri bitməyəcək. Taksili serimiz davam edəcək. Sərbət Mancanan oyandı bilgisiz.
Ve artık Trevor yoktu. Yani hayatımızda T adlı bir şahs yoktu. Heyif. Heyif. Yani hem üzülürüm hem maraklıyım yani hem üzülmürüm kardeş. Vallahi iki duygu arasında kalmışım. Lester, Trevor ne olduğunu bilmiyorum. Bilmek de istemiyorum. Sonuçtan düşen payı ikinize bölüştünüz. Sonuç... Yani Trevor da yok olduğuna göre... Nasılsın? Karıcım. Ne oldu la? Arabamı yüzümü kapma. Az. Az, heyasız. Yeni ne almışsan? Yeni ne almışsan? Görev indi ne var başta görev beyler? Ona da gel bakmak istedim. Kapatsın bura. Aha. Buranı bir tane basak. Görev ne görev var? Buranı almamışız. Tequila. Deyəsən bu Trevor'ın yerləridir. İndi gəl buranı alacaq desən Trevor'ın əlindən. Və T'ye ait bir şey yoxdur. Gəlin bir dənə də son səfərdə olaraq. Və Trevor yoxdur. Trevor ölüb. Ruhunu verləməyəsə əl olardı. Görək Franklin'in vəziyyəti necədir. Ona da bir dənə tez maraqlanaq. Və videonu bitirək. O kimdir? O kimdir? O kimdir? Baxın. Nə güzəl karlan. Sür Allah sür dalınca onu öldürəcəm. Məndən ciddi sevgili tap bu Franklin. Gəl görmə bura. Taksi şoförü. Olo! Sən qaçan. Qız anı. Otur. Nə gözəl karlan. Sür Allah sür dalınca onu öldürəcəm. Məndən ciddi sevgili tap bu Franklin. Gəl görmə bura. Taksi şoförü. Olo! Sən qaçan. Qız anı. Otur. What a das. Artist. Olo! Sevgilimizi vuran biri. Bu ne var sevgilimiz oldu bizim? Anlamadım axı. Kızı kəllə vurdum ola. Bir dəqiqə. Bunun missiyası var. Bunda bu, hə, bu tekülalarını nə, almaq lazımdır bunun üçün də. Və missiyalar artıq yoxdur. Yəni demək olar ki, bitdi. Yəni bitirdi artıq. Və Steve zəyə vurur bizə. Okay, I did it, right? I know, good dog. Look, man, Devin Weston came to talk to me. He wanted me to clap Michael and let Trevor go. Then you should have clapped both of them. Man, ain't it something you and Dave can do? Cause he might be pissed, man. Dave can't do anything. Dave's lucky I let him do my paperwork. He's this close to discharge with no pension. Well, shit, is this something you can do? Sure, I can talk to Devin. He's like... Oh, yeah. Hey! Ha, bitti. Steve'nin görüş atı yoktu, söhbət çatı. Gel Steve öldürək. Əsəbləşmiş oldu, gel hamını öldürək. Yəni bu saniyə, yəni o potensiala sahib. Gel bu saniyə Michael öldürək mələ. Görəsən Michael öldürsək nə olacaqdı? Deyəsən geri saymaq olmur. Mən çalışacağım, əgər alınsa... bir video halında 3 tane bitişin 3'ünü de koyarım yani sizler için. Neyse beyler bu videoluk bu kadar. Videonu beğendiyseniz beğenmeyi vermeyiz. Unutmayın. Eğer dediğim gibi serbest mod istiyorsak GTA 5'de serbest dolaşma modu bu videoya nasıl 120 like gözlerim. Neyse beyler sağ olun. Görüşene kadar.